Dostlar, Belçika yarışı geridə qaldı. Kimi Antonellinin qələbəsi ilə başa çatan daha bir yarış gördük. Açığını desəm, yarış barədə nəsə qeyri-adi bir şey demək mümkün deyil. Safety car olmasaydı, yarış bizim üçün 15-20-ci dövrələrdə demək olar bitəcəkdi. Yenə də yarışın sonlarına yaxın balaca da olsa bir mübarizə görə bildik, amma yəni mənasız bir mübarizə idi. Elə bil ki, F16 ilə velosiped yarışırdı, elə bir şey. Formula 1-in son ilki dəyişikliklərindən sonra belə uzun düzlükləri olan treklərdə düzlüyün sonuna yaxın maşını elə bir tokdan çıxardırlar. Power saving moda keçir. Yəni əvvəldən bütün olacaqları görürsən ki, nə baş verəcək. Sadəcə highlight eləyə biləcəyim tək şey yarış barədə İdman TV-nin şərhçiləri idi. Şərhçiləri elə bir zordan demişdilər ki, sən canı gəlin bir dənə şərh eləyin gedərsiniz. Sıfır emosiya var adamlarda. İndi ola bilər ilk təcrübələri idi, amma ilk təcrübəsi olan adamı niyə efirə gətirib qoyursan, o da mənə qaranlıq qaldı. Heç olmasa əvvəlki şərhçilərdə belə hissi azarkeşlərə ötürə bilirdilər, yarışa biraz maraq qatırdılar. Ümid edirəm mövsümün qalanı bu yarışlardan daha maraqlı keçər. Çünki başqa halda Formula 1 baxılmaz bir vəziyyətə düşür.